İnsanlar hər zaman gözəl görünməyə çalışırlar, xüsusən də qadınlar. Gözəlik isə qurban tələb edir. Müasir dövrümüzdə bu qurban estetik əməliyyat masasına uzanmaq sayılır desək, bəlkə də yanılmarıq. Ancaq təəssüf ki, heç də hər əməliyyat uğurlu alınmır, xüsusən də son zamanlar daha çox müraciət olunan burun əməliyyatları. Bəs insanlar doğrudan mı ehtiyacları var deyə əməliyyat olunurlar? Rinoplastikanın riskləri nələrdir? Bu mövzu haqqında əməkdaşlarımızın araşdırması var. Bir neçə gün öncə Bakıda xəstəxanalardan birinə ağır vəziyyətdə yerləşdirilən 23 yaşlı xanımın tibbi müdaxilələrə baxmayaraq vəfat etməsindən bağlı məlumat yayılıb. Məlum olub ki, o 5 gün əvvəl rinoplastik əməliyyat etdirib və orada komaya düşüb. İnsanların gözəlləşmək istəməsi bəzən onların həyatına son qoyur. Bəziləri sırf zahiri görkəmindən narazı olduqları üçün bıçaq altına uzanmaqdan çəkinmirlər. Nadir hallarda isə doğrudan bu əməliyyata ehtiyacı olanlar müraciət 21 yaşım var. Həkimin müayinəsinə öncədən yazılmışdım. Burunla bağlı problemlerim var. Nəfəs alma problemi, xarici görünüş problemleri. Həkim müayinəsi etdi. Əməliyyat planlaşdırırıq. Necə istədiyimi həkimə dedim. Həkim də üz çizgilərimizə uyğun burun yaradacağını dedi. Qorxular müəyyən qədər bütün əməliyyatlarda olur yəqin ki. Doktora güvenende, xəstəxanaya güvenende, her şey qaydasında olduğunu düşünende, qorxuları atlatmaq mümkündür. Rinoplastika ülkemizde müraciət olunan əməliyyatlar sırasında demək olar ki, birincidir. Müraciət edənlər isə əsasən gənclərdir. Kimleri əməliyyata burnun əsas funksiyası olan tənəffüsün bərpası üçün, kimleri isə estetik gözəlləşdirmə üçün yollanır. Ancaq bu gözəlləşmə də hər zaman uğurlu alınmır. Çox çeşitli estetik əməliyyatlar icra edirik. Bunlardan ən çoxu, ən çox qismi burun əməliyyatlarıdır. Burun əməliyyatlarında əməliyyat fazlalığı, yəni əməliyyat sayı çox aldığınızda təbii ki, uğursuz əməliyyatlar da çox olur. Və günümüzdə birincili burun əməliyyatı pasientlərin müayinəsindən daha çox uğursuz, yəni belə deyək, ikincili, üçüncülü burun əməliyyatları müayinəsi üçün gələn xəstələrin sayı artırıq, ildəyinə çoxalmaqdadır. Burun əməliyyatlarında daha çox 18 yaşdan, yəni belə deyək, üstü olan qrup pasientlər müraciət edirlər. Ancaq günümüzdə 18 yaşın altında olan pasientlər də artıq müraciət etməkdir. Amma biz çalışırıq bu qrup yaşlarda əməliyyat icra etməyə. Çünki burunun sümük qığırdaq sisteminin şəkilləndirməsi, yəni tamamlanması üçün 17-18 yaşı gözləyirik. Rinoplastika qapalı və açıq formada olmaqla iki növ ayrılır. Bu üsulların fərqi burnun sümük, qığırdaq toxumasına hansı formada yaxınlaşmadır? Birincili burun əməliyyatlarında, əgər burunda çox işləm icra olmayacaqsa, qapalı üsuldan istifadə edirik. Ancaq burun ucunda çox işləmlə gerekirse, çox işlər görüləcəksə, təbii ki, açıq yöntəmdən istifadə edirik. Uğursuz əməliyyatlarda, yəni ikincili, üçüncü rinoplastikalarda çalışır qapalı yöntəm deyil, daha çox açıq üsula üstünlük veririk ki, burunun içində daha çox iş görürük, daha çox işləm gerekir, əməl saati uzun olduğu üçün heç bir təhlükəli deyil. Bəzən xalq arasında belə fikir var ki, açıq üsul daha travmatik üsuldur, qapalı üsul daha az travmatikdir. Ancaq bu belə deyil. Mən hər iki yöntəmi istifadə edirəm, xəstələrimin seçimində nəzər alıram. Rinoplastika ilə bağlı müraciət edənlərin əksəriyyəti sırf estetik görünüşlə bağlı olanlardır. Həkimlər məsləhət görür ki, riskli, həmçinin uğursuz alınma ehtimalı da olan burun əməliyyatlara getməmişdən əvvəl insanlar bir daha düşünsünlər. Ayşə Rızayeva, Bəhram Dəryagir, Gəncə.